Mingəçevirdə aprel döyüşlərində şəhid olan Adil Adilzadənin və Teymur Qasımovun müxtəlif ünvanlarda yaşayan ailələri üçün inşa edilən fərdi yaşayış evlərində işlər sürətlə gedir. Artıq tikinti işləri başa çatan mənzillərin fasadında suvaq işləri aparılır. İş icraçısı yaxın günlərdə dam örtüyünün vurulacağını bildirib. Şəhid Teymur Qasımovun ailəsinin yaşadığı fərdi yaşayış evi 80 il öncə inşa edildiyindən tam yararsız vəziyyətdə olub. Elə bu səbəbdən köhnə ev sökülərək yerində yenisi inşa edilib. Əvvəlki, əlbəttə ki, sökülübdür, indi qalan deyil, gördüyünüz odur. Yəni, o da yaqın ki, bu işlər getirsən sökülüləcək, təmizlənəcək. Əvvəlki evdən əsər əlamət qalmayıq da demək olar ki. Yəni, yeni bir dizaynda, yeni bir ev tikilib, hazırlanıb. Bir mərtəbədir. İki otaq, bir zaldır. Üç otaq deyətən, yəni, kuxnası, kalidoru. Bax, işləri, bir də kəmər işləri gedir. Ondan sonra da, yəni ki, 3 günə, 4 gün ərzində də krişası, yəni, bu, dam örtüyü vurulacaq. Qeyd edək ki, Heydər Əliyev Fondunun prezidenti, birinci vitse-prezident Mehriban Əliyeva bu ilin iyul ayında şəhid ailələrinin qəzalı vəziyyətdə olan evlərinin əvəzinə məişət təminatı ilə birlikdə yeni fərdi yaşayış sahəsinin tikilib təhvil verilməsinə dair göstəriş verib. Mingəçevirdə inşa edilən evlərin yaxın zamanlarda istifadəyə veriləcəyi gözlənilir. Rahim Məmmədov, Aynur Nadirqızı, Baku TV, Mingəçevir.